Ərsəli, mən əvvəldə o üç dənə mühüm işçi hər şəxs özünə Bəli, əncam hər verə insan, bilər, hər fərdi insan olaraq. özünə əncam verə bilər, o üç dənəyə deyim. Ki, bu üç dənə əsl, demək olar ki, dünyanın hər yerində Eynidir. eynidir, qəbul olubdur. Əvvəl bu da ki, salim qəzayı yax. İkinci bu da ki, hətmən cismani, fizikal fəaliyyətimiz, aktivitimiz olsun. Və üçüncü bu ki, sigar, qəlyan və ayı duxaniyyat istifadə eləməyək. Bu üç dənə iş sağlam yaşağa hər kəs cəyək əncam bəyə. Əcəb bunu qoyaq ki, yağa və çəcək bu ki, hükumət, yəni, dövlət, müəyyən təşkilatlar, bəli, idarəçi təşkilatlar. İdarəçilər nə işləy, cüya bilək bu zəminədə, o da bir ayı bəhsidir ki, mən indi umdələnə işarə edəyəm. Xob, çox naxuşlar ki, məsələn, bimaristanda müraciə edirlər, bizim servisə və biz bu fərdi tövsiyələr eləyik, insani şəxsi tövsiyələr eləyik. Bəzi vaxt adam eləyə bilmir çox möhkəm deyə bu sözləri. Məsələn, qışın vəsatında ki, xob, Tehranın havası aludə olur, xob, çox çətindir binə deyək ki, sigar şəhmə. O kəs ki, Tehran dözü sakindir. Niyə? Çünki Tehran və Tehran kimi böyük şəhərlər. Böyük şəhərlər. Tehran yəni, misal əzələyəm. Misal olaraq. Bəli, bəli. Niyə? Çünki hava bir şiddət aludə dedirlər. Xob, biz bu aludəgin havanın müqabilində... Əgər çirkli havada xob, sigarda, sigara xob, olan elə bir şey gözə gəlmir. Düzdür. Vəli, xob, biz cəyək hər fərd, hər insan səyliyə, o işlər ki, öz əlindən gəli hətmən əncam və ya o tərəfdən də o dövlət, səhiyyə, təşkilat zat da öz vəzifələrini əncam verirlər. Şayət mühümtərin iş ki, bir dənə dövlət təşkilat cəhə əncam verir, budur ki, beləxərə o havanın aludəgidi səhiyyə kontrol eləyə. O salim qəza ki, biz deyik mərdümə, salim qəzadan istifadə eləyiz, olay dəsrəsdə ola. Bax, yəni, bizim necə deyirlər, marketlərimizdə, dəyiqən. O bazarlarımıza sağlam yiyəcəklər ola, qida maddələri ola. Öcüydü, bəli. Bax, hər kəs mənim kimi adam eləyə bilməz ki, gedə və bibəbi bu karxanalaya, həyyəyə, axtaya və bəli. Mütmən ola ki, bu cins salimdir. Dər hali ki, səhiyyə təşkilatı, qəza və daru maviniyyəti ki, vaid asan vəzifəsi budur. Bir maddi qəzayı ki, ərzə olur, hətmən salim verilir. Olsun. Nə ləhazdan? Bu ki, məsələn, çox düz istifadə olunmasın bunun üstündə. Özümüz bilirsiniz ki, biz vəxti deyik salim qəzayı 100 millətə, məsələn, gündə 4 qiramdan izafə çək düz məsraf olmaya bir fərdinə. Və bu 4 qiram həm o düzdür ki, özüm nə məhdəndən istifadə edir, və həm o düzdür ki, xanımısı, məsələn, aşpazlıqda istifadə edir və həm o düzdür ki, şayəb bir dənə tonu mahçı bazardan alıb, bəli, bir dənə konserv ki, lobiya məsələn alıbdır, onun için davaydır. Ya o çöyəhi ki, çöyəhçi xanadan alıb. Xob, əcə bizim o çöyəhçi xanamız düz çox istifadə eləsə, biz buna nə qədər tövsiyyəliyək ki, nəməkdəndən istifadə eləmə, bu qeyri-müstəqim halətdə düz varidə bədəni olur. Bəli. Və əcə o 4 qiramdan çox olsa ki, indi İranlılar təqribən 10 qiramə yaxın mütəvəssiti mütəssifənə məsraf edirlər. Bu dəraz müddətdə bahis olar ki, məsələn, qan təzyiqi, fişarxın nüxuşluğu nəcə olar, icad olar. Yəni, biz 2 qat yarım çox standartlardan çox. Nə standart, bəli, də o şey ki, tövsiyə olubdur. Mümkündür, bəli, eyni biz ayı keşvərlərdə də, Türkiyədə, Azərbaycanda, ayı keşvərlərdə də vaqan düz mümkündür, çox istifadə olur. Xob, bəli, o şey ki, tövsiyə olubdur, bəlin ki, insan öz bədənindən sədəmə varid eləməyə, budur ki, gündə 4 qiramdan çox olmasın Əlavə, və 4 qiram kollə o məvəddə qəzayı da çi deşir, çi göz ilə göysəni və çi göz ilə mümkündür göysənməyə, bəli. Ayı bir işlər ki, məsələn, təşkilat eləyə bilək əncam bəyə, budur ki, beləxərə o aramış rəvanini, o təmin ictimaini, ümid bə ayəndəni, fərd bə fərd millətdən inə. Yəni, gələcəyə ümid. Bəli, bəli. Sonra, icad eləyə bəli, və sağlıya olur. O əmnamanlıq hissini, o təhlükəsizlik hissini, hər halda bunu
o bizim təşkilatçı dairələrimiz aşılayırlar insanlara. Bəli, bəli. Çünki bu işdə çox təşkilat, müxtəlif təşkilat ələlə verirlər. Fəqət Səhiyyət Nazirliyi deyil. Əslən öcü deyil. Bunu hələ mən bilmirəm, siz indi çalacaq tərcümə eləyəsiniz. Əvamil ictimai müəssir bər səlamət özü çox mühəmtər əz bu xıda səlamət mevarətdir ki, məsələn, fişar xundu, çərbi xundu, bulaydan çoxdər əsəri vardır. Yəni, buyurursunuz, o ruhi sakinlik, sakitlik ki, insan bir insanda yaranır, onun özü bu buyurduğunuz o balaca nöqtələrdən daha çoxdur. Eləyə bilər, çox əsər olar. Çünki ruhi şeylərdə fəqət müxtəs ruhi məsail deyil. Məsələn, bu ki, hamı ehsas eləyər ki, ədalət cəmiədə vaydı. Bəli, bərabər yayılır. Hamının biməsi vaydı. Hamı bimədən istifadə eləyir ki, xoşbəxtanə bu 2 il əxirdə bu tərhi təhvül səlamətdən bu yana indi özünüz bilirsiniz ki, kollən xəstəxanalayda indi həzinələr 100% 5-in fəqət ya 6-sın millət verir. Yəni 5-6%-in bəli, fərdəxtili qalanın hamısının dövlət özü hamını mühdə bimə eləyib, mühdə siqorta yapıbdır və bu ittifaq düşübdür. Və bu bir dənə neynə ehsas əmniyyət, ehsas aramış eləyə bilər, mərdumda təzriq eləyə. Artıq sən hiss eləyirsən ki, sənin çətin anlarında səni himayə eləyə biləcək bir şey var, bir dayaq var artıq sənin arxanda. Öcüdür. Çox gözəl bir şeydir bu. Doktor, bir şey də var, o ailələr də bu hissi o ailə üzvlərinin tək-təkində yaratmalıdırlar, elədir o ailə quruluşu. Bəli, bəli. Biz ailəmizdə də bu his əcay eləyə bilər icad ola, vaqən o aramış ruhi rəvanini icad eləyə bilər tək-tək o ailənin adamlayında. Özünüz bilirsiniz ki, o ehsas fəqr ya ehsas biədaləti ya ehsas bu ki adam o niyazlan bəravurd eləməyibdi çox tərs sədəmə bu yay adama ta in ki vaqan o ehsas rizayət dərunini icad eləmiş olar. Daxili bir özü və bilirsiniz ki, məsələn, neçə il bundan qabaq, şəhət 10 il, 15 il bundan qabaq bir dənə təhqiqat ancaq vermişlər və görmüşlər ki, Bəngladeş çünki در این حال جزو فقیرترین کشورلرده ولی مردم چوختر شادتردیله احساس آرامشله وایده بونون سببین ده تعینلیبله چونکه او میزان تقاضالاین او میزان او شی طلبلاین طلبلاتلار ازتر و او مقدار متناسب با او توانایی istəyəklər vaydı, o cəhətə bir də aramış ruhi rəvaniyə. Yəni, bilirlər ki, ağa, mənim imkanlarım budur. Budur o imkanları daxilində həyatdan tələbatı onlar... Olmasın həyatdan. Və ləzzət hapaysınlar o şeydən ki, vayladır. Bu bizim təhtəhimizdə də vaydı. Çox gözəl bir şeydir. Öcüdür, bəli. Çox maraqlı. Baxız, biz, əcəb biz arzulamız ola ki, dəst nəyaftəni... Əl çatmaz. Mütməndən növ olacaqdır. Bizdə bir dənə istirab icad eləy. Bəli, həqiqətən. Bəli, əcəl arzulamızı mərhələ bə mərhələ, با توجه به او توانımız, با توجه به او şəraiti ki, vağımızdır. Bılayı biz intihab eləsək, bir dənə aramış ruhiyə də... Zaten yaranır insan. Dəyiqən öcüsünə. Yəni, daimaya biz özümüzü başqalarınla müqayisə eləməsək. Öcüdür. Yaxud deyək, mənim imkanlarım budur, bu imkandan artığında eləyə bilməyəcəm. Bəs bu imkan daxilində yaşayayım və ləzzət alım həyatımdan. Ləzzət apayım, vəli bu dəlil olmaz ki, biz yaxşı qədəmlə götürməyək. Hətmən, vəli xub, məntiqə halətdə enerjimizi məsrəf eləsək, mütməndən qəşəhtər də nəticə alabilir.